Bismillahir Rahmanir Rahim, bağışlayan və mərhəban Allahın adı ilə. Salamlayıram əziz və dəyərli tamaşaçılarımızı. Hoş gördük deyirəm sizlərə Ziya proqramından. Bu gün proqramımızda eyni zamanda əqidəvi və eyni halda ülvi mənəvi bir söhbət haqqında danışacağıq. Bu gün insan ilə Allah Taala'nın rabitəsindən danışacağıq. İlk öncə təbii ki, zehnəd belə bir sual gəlir. İnsan uca varlıqla, Allah Taala ilə necə əlaqədə ola bilər? Qadir, həkim və bütün elmlərə sahib olan Allahla aciz, zəif bəndənin nə kimi bir rabitəsi ola bilər? Bu rabitə hansı meyarlar əsasında ölçülür. Rabitə bir tərəflidirmi yoxsa iki tərəflidir? Rabitə kimin xeyrinədir? İnsan Allah Taala ilə rabitə saxladığıda insanda hansı təkamüllər baş verə bilər? Əgər insan Allah ilə öz yaradanı ilə əlaqəsini kəsərsə, o zaman hansı problemlər insanı gözləyir? Təbii ki, burada olan bir sıra əxlaqi meyarlar da var, burada bir sıra məsələlər də var ki, Qurani-Kərim ayələrindən, Əhləbeyt əleyhissəlamın hədis lərindən istifadə edəcək insanın ə, nə kimi rabitəsi olsun Allah Taala ilə? Bu rabitəni hansı yollarla, hansı metodlarla həyata keçirirsin? Bu axıda da söhbətimiz olacaq hörmətli alim, cənab höccətül İslam vəl-Müslimin doktor Məhəmməd Təqi Səhrabi ilə. Hoş gəlmisiniz doktor. Yorulmayasınız inşallah. Çox gözəl bir mövzudur insanın Allah Taala ilə rabitəsi. İlk öncə istərdim rabitəni məna verək. İnsan ki cismani bir varlıqdır, maddi bir varlıqdır. Eyni zamanda əlbəttə ruhumuz da var, ruhaniyyətimiz də var. Amma hər halda bir maddi dünya və Allah Taala ki qeyri-maddi bir varlıq. Bu rəbitənin ilk öncə açıqlanmasını istərdim. Bismillahir-rahmanir-rahim. Elhamdülillah. Sallallahu alə seyyidə və nəbiynə Muhamməd və alə əhlə beytə. Məndə salam arz edirəm sizin xidmətinizə, höbələ hörmətli tamaşaçılarımın məhzlərinə. Xo bu bir e, e, mövzudur, çox geniş bir mövzudur və çox sahələrdən eliyabillikçi bu bəhsə e, daxil olaq bu bəhsdən danışaq. E, bir söhbət burda bu ola bilər şey, bu rabitə, bu əlaqə insanla Allahın arasında birdana həqiqi bir əlaqədir. Bu məna o yarçı biz öz həyatımızda görürük ki, bəzi əlaqələr, bəzi rabitələr var ki, bunlar etibari digər al qoyma iləndə. Siz misalı üçün müqavələlərdə. Müqavələdi əl. və ya xeyil bir sal üçün nəzərdə tutulmuş bir çəsi bir də nə şəhərin hakimidir. Buna görə ki bu adam bi şaharin, bir şəhərin, bir ölkənin hakimidir. Xalqdan da ona bir müəyyən rabitə vücuda gəlir. 5 gün sonra, 5 il sonra da o hakimiyyətdən keçəndən sonra da o rabitədən xəbər yoxdur. Yoxd. İstirəm deyəm ki, insanın Allah Taala ilə olan rabitəsi belə bir qərar qoyma, ətibari rabitə deyil. Mən çünki bilən həqiqi rabitə. İrtimaldi. Necə yəni həqiqi Bu məna yar çi insanın varlığı və vücudu hardan đi Allah təalldəndir. Hmm. Bu qərarla nə qoyurlar, nə qərarla Götürürlə. götürürlər. Bu bir həqiqət. Bir həqiqi rabitətdir. Həməşə var və olacaq o zamana can ki biz varıq, bizim bu varlığımız hardandır? Allah təalldəndir. Baş bu bir bağışlandır ki bizim rabitəmiz həqiqi bir rabitətdir. Yəni buyursunuz bu rabitə e, həm yaranışda var, yəni bizi Allah yaradı və həm davamlı davamda da hər bir anımız, nəfəsimiz belə Allahın hər bir nəfəsimiz günə bağlıdir Allah Taala-ya. Yəni rabitə o qədər cücldür. Başqa rabitələr buna oxşamaz, buna bənzəməz. Hı. Sona qədər bir də bu davam edəcək, hətta axirət dünyası və s. Bu bir baxışlandı. Ondan sonra bir ailə bağışdan da var. Ülünsüz tamamı o kəslərdir ki, Allah Taala'nı inanıb lan. Bir də rahat bu bəhs olub ki, Allah Taala e, necə bizlərdə huzuru var. Hı. Biz ona bağlıyıq. Bu Allahın huzuru hardadır və necə huzuru vardır? Burdadır ki, müzerrətli varlıq. Bəli, burdadır ki, bu çoxlu fikirlər gəlibdir, hərə bir nəzər verib lan. Misal üçün bu pin nazar vəhs təcəssüd dediləcə Allah Taala e, huzuru hardadır? Misal üçün biz də nabi müəyyən insanın cismində daxil olur və onun cismində özünü bizə göstərir. Belə məsihiyyət. huzurun huzurun beləsi bilindirir ki, məsihiyyətdə bu var. Çox deyirlər ki, bəli biz Allahı nəcib deyirlər Allah həzzəti İsa alayhissalamun cismində nədir? Özünü bizə göstəribdi. Hmm. Xo, bu bir fiçirdi ki biz qəbul eləmirik. Ki qəbul eləmirik. Bəziləri də indi təmassul elir Allah Taala. Təmassul yəni bu iclada cisma daxil olmur, bəli bir şəkildə özünü nədir? Hələ bir insan şəklində bəzi vaxtlar nədir? Allah Taala <laughs> özünü bizə göstərir. Xoş. Ki bu məsihiyyətdə də var və yəhudda da var. Yəhudda elə bəzi kitablarından bu söz çıxır ki, Allah Taala nı cismi kimi və ya xud misal kimi nədir? Gösterir, <laughs> göstərir. Göstərilir. At Qurançı hem toxunub da bu məsələyə ki, o Zəhr Allahın oğludur. Bir şəkildə onu göstəriblər, köçklərində olub belə bir rəqiqdir. Bizim ə, kitablarımızda, Quranımızda görürsüz təməssül məsəlində, yəni misallanmaq, bir dən fərilşdələrdə, mələklərdə var. Fatəməssələ laha vəşran suya Hz. Məryəmə bəli, cənab Cəbraildi o fərilşti idi. Misal kimi şəkildə düşdü, şəkildə düşdü. Amma Allah Taala haqqının barəsində biz təmssülü və şəklə düşməyi nədir ləmirik. qəbul eləmirik. Biz Allahı tam pak bilirik. Bu məsələlərdə misaldan və cismidən, və cəsəddən nədir tam uzaq bilirik. Hı. Amma Allah Taala hansı necə huzuru var bizdə? İndiki biz təcəssüdü qəbul eləmədik, təmssülü qəbul eləmədik. Və cismaniyyəti, şəklə düşməyi qəbul etmirik. Bu huzur Allahın huzuridir bizim bu hayatımızda hardadır və necədir? Özü də deyir ki, hər yerdədir. Hər yerdədir. Hər yerdə. Bizə bizdən yaxındır. Burdadır ki, ağa Əmirul Möminin alayhissəlamın o fərmayışı var. Bürücə daxilun fill əşya la bilmümazaca. Yəni əşyada varş, amma qatışmır bunu. Amma qatışmır. Belə də ki, iki dənə şey bimin yanında ya birə obirin içində var, amma pubilsə əşyaların olması kimi deyil. Amma hər bir yerdə hər bir əşyada var. O tərəfdən bürücü xalecun anil əşya hmm. la bilmubayene. Əşyadan bəcdad eşikdədir. Amma bu eşikdə olmaq belə demək ki, buların arasında ayırılıq var, var, var və Allahın bularda irafi və huzuri olmasın. Tam tam ayrılıqdı. Yox tam ayrılıq hmm. deyil belə bir dərem bir əmirul möminləndə belə bir sözlər bir iki dənə var deyim. Yəni həzrət buyurur ki, həzrətəleyhissalam Allah Taala bütün varlıqların içərisində var, amma qarışmayib, eyni zamanda onlardan xaricdədir, amma nəinki tam mənada onların ziddini olsun və sair. Hətta bunlar ə, bir fəlsəfi mənalardır. Bunu bu mən istəyirəm onu bir zələ bir, bir az belə sadələşdirək. Puna görə ki, burda hop halı punu təfsir eləmək lazımdır. Əmir mübəlin fərmoişin. Bunun təfsirində bəziləri birdən gəliblər, bəzi ariflər zattlar beləhsət ipləçi yoxdur, və əslən aləmdə var bir dənədi, o da Allahdır. Başqaları nə məna idi? Sərabdı, ilğımdı, ilğımdı. Yəni eşvəqiyyəti İl yoxdur. Elə görürük amma yoxdur. Biz ha. elə birik var amma yoxdur. Belə bilirük var. Bəziləri belə bir diplər, amma bir dənə də bir başqa təfsir var ki, biraz bu cüzlü nəzərə gəlir. O da çıdırlar ki, ki Allahın Allahdan başqanı istəsə məsələ çəçax. Ayinade və cüzcüdir. Molla Sədranın təqribən ha. fikri Alı, Molla Sədrə bir az bundan fərqlidir, ona Hı. yaxın ola bilər, vələ on bundan da fərqlidir. Çünki bəli, bir dənə bir həqiqətdir. Biz o cüzcüdə həqiqətə nəyin görürük? Onun surətini də çəkilən görürük. Yəni eyni haldadır ki, o surət də tam tabe'd-nəyə bu cüzcün əsl sahibi sahibinə. Sahib sahib, hə, hə, hə. Yəni eyni haldadır ki, əlaqə var. O cüzcün şəklini göstərir. Də eyni halda isə daxil dey də, bir-birinə daxil dey. Yəni bir nəfər sanki cüzcün qarşısında dura On qarşıda güzgunun qarşısında duranın həqiqəti var, amma güzcüdə onun şəkli, surəti var. Şəkli var. Allah təala da bu misaldır. Belə bilm, misaldır. Niyə biz deyirik ki, bu yaxçı? Çünki bizim mənabeyimizdə görürük ki, e, yer, göy, insanlar bunlar nədir? Allahın ayə sayılır. Hı. Ayə yəni nişane, yəni yani bir zədi. Ya sadəcə güzcüdə olan surətlər ikramımız, qüdrətini bizə göstərir, Hı. Allah Taalanın elmin bizə göstərir, əzəmətinin bizə göstərir. Bəla bir rabitə var. Yəni bu ki, siz hər nə müsibətlə görsüz yer, göy, insan, bir cürə Allahutaala-nın nədir? əzəmətinin, sifətlərinin, qudrətinin və elminin bizə nədir? surət çəkərində göstərir. göstərir. Bu da bir rabitədir. Yəni insanla Allahutaala-nın rabitəsi budur ki, biz Allahın ayəsiyik, Allahın nişanasıyıq, Allahın qudrətini göstərənik. Necə inşallahutaala Quranda Hzrət Məsih-i təəbirlədir kelimətullah Kəlimətullah yəni məna nə? Yəni bu üç Allahı göstərən, Allahın qudratını göstərən. Doğrudur. Bu da bir mə. Vurduğunuz misal və tamaşaçının diqqətininə çatdırmaq istəyirəm, o vurduğunuz misal çox gözəl misaldır, amma hər halda bu bir misaldır. Yəni bu, bu o demək deyil ki, ə, biz Allahın o cüz Allah nəzibələ cüzcüyün qarşısında və onun şəkilləri. Misalla istəyirik biraz onu nədir, biraz yaxınlaşdırmaqdır Yaxın zehinə, bəli Allah ataların eynim misliçi yoxdur ki biz də yaxçı ilə ayinadı ya onun nədir? Bərabər yoxdur Allah. Bu da bir baxışdandır ki istəyək yaxçı Allahla və insanın rabitəsi nədir? Bu da bir bəhsidir və bir söhbətdir ki burada biz eləyə bilərik. Bir də nə də bir nöqtə var, o da budur ki xop biz Allahla əlaqəmiz var. Bu əlaqə biş başadı və ya xop iki başadı, iki tərəfdən. Yəni büyücü bəli Allah Taala o yuxarıda məsələn o aylaşıb dedi də biz heç Allahla bir iş, bir danışıq, bir əlaqə saxlaya bilmərik. Yəni yalnız o başlandı. Bir tərəflidir, yəni bir tərəflidir, hər tərəflidir. tərəflidir. Biz kitablarımıza baxanda görürük ki, yox bu əlaqə Allah Taala bu imkanı yaradıb çün bu əlaqə iki tərəflə olsun. Biz də eyni haldaq Allah biz də bizi də bizi yaradıbdı. Allah Taala bizim rəbb bidir, tədbir edir, işlərimizi, oğlağımın işin dolandırır. Eyni halda bu əlaqə iki tərəfdəndir. Hmm. Misal üçün biz görürük Quran Qurana dilə kitab nazil. Kitabı çi Allah Taala asmandan gəlib Belə buna bənzər insanın tərəfindən də ola bilər. Çünki adına deyirik dua. Çünki bəzi ulemalar deyirlər duaya deyirlər kitab-ı Sâid. O ki zalan Quran yuxarıdan gəlib əşaya bizlər üçün dua da bir zattı ki, bəndənin tərəfindən və bu aşağı aləmdən nədir gedir üstə. Bəs bu nişan verişə əlaqə nədir? Hər tərəflədir və Allah təala bu duaya nə qədər qiymət verir. Eq. Doğru. Nə qədər tövsiyə var içə insan Allah Taala-ya dua eləsin. Yəni bu bu əlaqəni yetirir. Yəni, Allah Taala buyurur ki, mən sizdən həmişə rabitədəyəm. Pisolasız yaxşı olası, həmişə sizə can verirəm, nəfəs verirəm, ruh verirəm. Bu, Amma siz də cərimə ilə olası rabitədə olasınız. Yəni bu imkanı Allah Taala bu icazəni bizə verir ki, biz də ondan danışaq, söhbətimizi, sözlərimizi deyək. Yəni bizim xeyrimizədir. Allah Həlbət bizə lütf eləyib icazəni verir. Bu burada bizə oruç baş bu əlaqə iki tərəflidir. Ondan sonra o sərneveş məsələ anı yazı məsələsində. Düzdür ki, bəli, bizim hədislərimizdə bu var ki, insan eləyə bilər. Düzdür ki, Allah Taala yuxarıda yazıb hər bir insanın taleyin yazıb. Amma Allah Taala hədislər imamlarımız belə bizə öyrədibəcək. Bu yazı 100% deyil. Qət'i deyil. Allah Taala bu icazəni verib ki, bir insan öz əməli ilə, öz rəftarı ilə, öz duası ilə o taleyini nəsin, özü tənzimləsin. Deyisin, Allah qorusun istəsinc. Bəs bu da nişan verici, bu əlaqə, bu rabitə bir tərəflə deyib belə bir insanın imkanı var ki, öz rabitəni icad eləsin, öz taleyində təsir qoysun. Hmm. Bu da rabitə bəhsində bir söhbətdir ki, onun hmm. bir mənaca dərin bir sözdür. Yerincöydə təsiri, yer aləmindəki varlıqları insanlarda çox maraqlıdır ki, Allah edir. rəhmət eləsin, Ayətullah Şəhid Mutəhhəri bu bəhsə məcrah elir. Özü deyir, mən çox belə mənə bu təəccüblü bir sözdür. Amma eyni halda biz yol hadislərimizdə bu var. Hmm. Və bu Allah bu icazəni və bu lütfü və bu mərhəməti bizə eləcəyəyən insan öz taleyində nədir? Əsər qoy və təsir qoy bu pisabdə də imkandır və fürsətdir. Çox çox gözəl söhbət edirsiniz. Elmi, məntiqi və eyni zamanda söhbətlərdə bir mənəviyyat, irfan var. Əgər icazə versinizsə, mövzumuza uyğun bir süjet hazırladım. Onu birlikdə eşidək. Söhbətimizə qaldığımız yerdən davam edəcəyik. <laughs> sənsə dünyalara gəlməmişdən öncə belə Allahın lütf və mərhəməti sayəsində qərarlaşmışdır. O Allahın yaratdığı ən üstün məxluq sayılır. Çünki Tanrı insana əməllərində ehtiyar bəxş edərək onu mələklərdən üstün etmişdir. Bununla da pis və yaxşı yolu görərək öz azad iradəsi ilə şeytanın vəsvəsələrinə qalib gələn insan daim mələklərdən üstün sayılır. Onun əməllərinin dərəcəsi daha uca sayılır. Beləliklə insan Tanrı xəlifəsi olur. Deməli, insanın kamilləşməsi və ucalması onda olan iki amilin kirovundadır ki, onların biri insanı Allah'a, başqası isə şeytana sövq verir. İnsan öz nəfsani və şəhvani hisslərinin üzərinə ayağını qoyub öz iradəsi ilə Allahın yolunu seçdiyi və onun bəndəliyi yolunda hərəkət etdiyi zaman sonsuz kamala və ucalığa yetişir. İnsanın kamalı və dəyəri onun iki yol və cəhətlə üz-üzə olması və öz doğru seçimi ilə Allahın yolunu seçməsidir. Bununla da insan Allahın dostuna və məşqubuna çevrilir. Deməli, qəlb gözünü açmalı olan insan ət əfə nəzər salaraq dünyadan uzaqlaşar ona ürək bağlamaz. Bəli, hörmətli tamaşaçılarımız, verilişimizin mövzusu insanın Allah Taala ilə olan rabitəsidir və belə nəzərə gəldi ki, doğrudan da bu rabitə Allah Taalanın öz izni ilə iki tərəflidir. Həm bəndə Allah Taala ilə rabitə saxlaya bilər, Allah Taala da hər zaman öz bəndəsinə ə, rabitə saxlamaqdadır və ona nəfəs verir, ruh verir. Amma bu rabitənin daha dərinləşməsi, cənab ustad, bizim öz əlimizdədir. İstəyirəm bu məsələlərə də toxunasız biraz nəidək, rabitə daha dərinləşsin. Nəidək Allahın bizə hər zaman əlaqəsi var, hər zaman lütf var. Amma bir az lütfün daha da artıq üzərimizə çəkək. Bəli, siz bilanc kimi bu rabitə həmişə var. Amma bir də nə təəssüf çüy bu elmliyə, xoda budur ki, biz insanlar bu rabitəni bəz vaxtlar yaxşı başa düşürük. Mə'mulan belə olur ki, o vaxt içə insanın üçün bir problemi uz həyatında gəlir. O vaxt içdə ələ hər bir yerdən üzülür, üzülür ham atır bunu onda yadına düşürcə bir neçərf vəfalı Allahi var. Allahı varımış və Allahə üzrətilir. Çox insanlar biz insanlar bu vəxt o rabitəni başa düşürük. İstiliyin başa düşür rabitəni istili. Amma başqa vaxtı hələ elə xoşuq, öz həyatımız elə davam eləyir, bir e, xassəvi problemimiz yoxdur. Bu rabitə vaqeydə var. Biz Hər dedik gəfdə... əslində vücudumuzda ehtiyacımız var Allahutaalaya. Amma biz nədir? Unuduruq və gəflət edirik ata elmimiz də olsa ürəyimiz unutdurur. Elmimiz yəni elmi teori, nəzəri cəhətdə var, amma ürək var. bağlı deyil. Amma ürək bağlıdır. Ürək elə hər bir hər bir həyatında yalnız elə Allahdan zora hər bir şey dalısıca gediruq, heç Allah yada düşmür. Bu bir dənə çox böyük təəssüflü birlişdir ki, doğrudan dua eliyək ki, elə bircür olacaq biz həməşə Allah Taalanın huzurunu hiss edərik. Hiss edirik. Allah bir yolun zəhrinin hissələri çox məhzərindədir. Bir yolun, yəni biz bu iki görüx misalı üçün bizim İslam dinimizdə gətiriblər namaza vacib eləyiblər. Doğrudan namaz vacib eləyiblər. Nəuzü billah Allah Taala bu namaza ehtiyacı var. Xeyr. Xeyr. Bu bizim məsləhətimizdədir. Çünki insan həyatında hər bir işi ç görür. Gündə bir 5 vaxt bu başqa işlərin qoysun qırağa Allah yada salsın. Üz törsün Allah'a yada düşsün ki Allah var, mənim varlığım burdandır, hər bir şeyim burdandır. Bu başqa şeylər zahiri səbəblərdir. Bəs bucu biz eləyə biləcük ki, həmişə Allah yadımızda olsun. Bir yolu nədir? Namaz, mürəttəb namazımızı qılax. Allah Tala buyurur, namazlı qulus məni yada salmaq. Biz zikri ne məni Mən yada, salın. yada salın ki məni unutmayın. Çünki insan bilirsiniz, insan anadan içə dünyaya gəlib göz açır bu maddi alaməcə giriş. Siz indi gözlə hər nəməyə baxırsınız alamə maddi. Səs eşidirsiz alamə maddiə aiddir. Yəni insan pisdir ki, bir az bu namazlar olmasar, bu zicre ilahi olmasa tam qırılar. Tam qırılacaq elə yavaş-yavaş görsən yadın. Quranda da çoxlu məsəllər sətib ki, bir kəs elə bir ya, dilində fikrində siz deyən kimi nəzərdə ağidəsi var ha Allahu qabul elə inşallah eləmir amma unudur ürəyində o qədər də. də dünya işlərindən başqa şey üçün, var ürəyində odur ki bu namaz bizə bir dənə böyük nemətdir Allah Quranda da buyuraxı siz məni unutsaz mən də bir iş görərəm özünüz özünüzü unutdarsız bu özümüz özümüzü unutmaq da bəlkə elə bu mənayadır ruhumuzun uduruq çünki bizim bir həqiqətimiz ruhumuzdur əhsənəm Bu yani hətta bu ayəcəmansiz e, büzdüz mən yazmışam ki latakunu kallzina nasullah fa ansahum anfusuh. Allahı yaddan çıxazsaz bu səbəb olar ki öz vücudunuzu burada hələ təxmini yox mənimlə öz vücudumu yadımdan çıxartmamışam. Amma bu mənasə nədir? Mənasə budur ki insan bu motiv və bu heyvani sahə həqiqətən başqa bir dənə ilahi sahədir. əsl sahə insanda, əsl həqiqət və ilahi. çox geniş bir sahədir. bunu atlandırsan, yəni bu cür də insan, da insan da. insanlığı getdi, oldu nəuzü na billah, nədir bir dənə yalnız elə heyvani bir sahə qalır. Hmm. Pas bu adi insan özün yadından çıxarda, nə heç özün başa düşməz, özün başa düşər. Amma bu özü inci insan idi və bunun vücudunda bir dənəvi ilahi sahavaridi, bi ulvi sahavarəde bunu yaddan çıxarırlar. Elə bir insan bir dənə yuxarı məqamdan yenir hara? Aşağıya. Aşağı, aşağı bi dənəvi e, heyvanlar rütbəsinə düşür. Pas bu rabitə bizim əlimizdədir ki, neyəq bunu gücləndiririk. Və Allah təala İslam dinində bu şəraiti bizə yaratıb. Lap ən əşar şərait buduşu vacibatlarımıza eliyoxdur. Namazlarımızı, vacib namazlarımızı qılırıq. Biz yəni biz ə, sadə dia bəndələrə ə, bu qədər özü ə, böyük nimətdir. Allah bunu izin verir, ibadət edirik, namaz qılıb Allah'a yaxınlaşırıq. Amma yadımıza düşdü ə, İslam peyğəmbərin Mərcə. O qədər yaxınlıq, o qədər rabitə yaxınlaşır ki, yəni mələğin belə yaxınlaşmadığı yerə peyğəmbər yaxınlaşır bu məratib hələ mən ona görə deyirəm ki bu e, vacib namazlarımı qılmaq nədir bunu ən aşağıdır ondan sonra da ç böyüklər alimlərimiz hələ peyğəmbər imamlar hələ bir tərəf ç onların məqamları çox yuxarı bəli adi insanlar adi ariflər daim fıçləri hardadır Allah Taala'nın olmasında ya hələ dilində deyir Lailahaillallah Allahu akbar subhanallah. Daim hiss edir bunu. Ya daim ürəyində, yadında hər bir şeyə baxır. Hədislərimizdə var. Bir sıra insanlar var ki, hər bir şey bu aləmdə görəndə, maddi aləmdə birinci ondan hara fiçicədir? Allah'a. Onun xaliki nə edir? Subhbihulillah muafis samaat. Yəni çox vaxt olur bir sıra insanlar bu dünya aləminin görür, elə yalnız bu dünyanı görür, elə başı qarışıb bu dünyaya amma bir sıra insanlar var bu dünya âlemin görür buradan harde bunu bir ayetim en görür bir dənə o ayına kimi deyirəm bunu bir ayetim en görürüş Allah Taala'nı burada hiss edirəm onun xaliki var məxluğu görür xaliki odur ki bəli bu Allahla əlaqə saxlamaq belə hələ Allah Taala bu şəraiti bizə yaradıb bizim öz əlimizdədir ki bunu hansı dərəcəyə yetirək aşağı dərəcədə və ya xod yuxarı dərəcədə hər insanın öz belə halda ixtiyarında da ki bunu təyin eləsin. Yəni çox gözəl söhbət edirsiniz. Doğrudan da bu Allah Taala ilə insanın rabitəsi, bunun bir şirinliyi də var ə biz bunun ə, düzdür ehtiyac tərəfindən söhbət açdıq daha çox. Mən sizlən biraz o tərəfinə də toxunasız ki, İmam Səccad Əli əleyhissalam buyurur: "İlahı kimdirsə səndən o rabitəni saxla, sənin sevginin ləzzətini dadı, amma bu dadı buraxa, bu ləzzəti buraxa, başqa ləzzətlərin dalınca gedə." Ehtiyacdan biraz keçə yuxarı mərhələyə. Allah təala ilə rabitə saxlasaq, vücudumuzda, varlığımızda hansı şirin, hansı mənəviyyatı hiss edərik? bərisnəzdə yazdığım kimi bizə Allahı necə tanırıq və nəcür tanırıq ona uyğun Allahla münasibət saxlayırıq mən çox fikir vermişəm bəzi insanlar var ki Allahı bulunmaq belə düşünmüşəm ki bu insanın həyatında Allah nauzu billah nauzu billah bidənə işçi kimindir hmm. yəni bu həyatında birsə haqqı bir, çatışmayan bir bəladəti oldu, fiziki bir, bir xəstəliyi oldu, bir e, mali, məsələn, müşəllə problemi oldu, bu Allaha şikayət eləyərsən. Allah bu nəvəzdir. Yəni bu öz fikrində Allahı nə bülür, bir kəs bülür ki, elə bir nauzu billah bir işsə çünki orta dayanıb, xavaq bunun bir problemi olsa, ona müraciət eləsin. O bunun tərcisi və bunun şinaxtı Allahdan bu qədərdir. Mərifəti bu qədərdir. Mərifəti bu qədərdir. Ona görə əlaqəsi də buna uyğun olur, təəssüf. Bəzilər var ki, Allah Taala ilə, Allah Taala deyəndə o bir hakim kimi baxır. Ki, o yuxarıda durub bir də o orada cəhannəmi var və pis işlər də bizə vacib eləyib. Bu işi görün, bu işi görməyin. Xoş. Buna da bizim istilahımızda deyirik, bu özün mükəlləf kimi görür. Yəni bir məcbur oldu, Allah vacib eləyib indi biz bu namazı qırmasaq, bizə cəhənnəmə aparır. Bu orucu tutmasaq də bilmirəm şubaba bu namaz işi Allah'a bir, bir faydası yoxdur bizə də xeyirə. Amma bunun öz mənəfət səviyyəsi Allah'a bücürsünə də mükəlləf mükəlləf külfətdəndir də. Yəni bu işləri də görür, namazı da qılır, orucu da bir çətinliqlə. Bunlar məsəl demək olar bu hamısı bir mənada düz ola bilər amma kiçik mərhələlərdir. Bu aşağı mərhələdir. Bəli hər halda belə xələ belə bir insanlarımız var idi. Xoş. Amma bəziləri də var ki, yox Allah Taalanı biraz incişaf edib Allah Taala'nın vücudu ilə Allahın mehribancılığı aşiq olub Allah'a. A niyə aşiq olub? Buna görə ki, baxın biz bir var ki, nəzər sahəsində Allahın vücudunu dərslədik, isbat elədik, burxan gətirdik ki, və elə Allah var. O, qutuldu, yox. İstəsək eşq mərhələsinə yetişək, cərəh öz əməlimizdə də. Çox qaba rəbi tan istə. Aməl necə yəni? Məsəl üçün mən Allah misal vururam. Qrup siz Qurana açsınız, Allah Taala bilir ki, bəli, hər kəs bir kəsə boş versə, qurbətən elə Allah Allahı xatir mən onun malın nədir? Çoxaldığını. Siz gəlirsiniz, bəli, Allahı xatir bir kəsə çi ehtiyacı var, o da boş verəciz. Sabahları 1 ay, 1 il sonra öz həyatınızda bu ayənin, Allah Taala'nın bu sözünün nəticəsin. بو شئناxت بو معرئفت بئزدن isتئله قوراندا ائرئمئزده bu acahlıq nə o acahlıq ki bəli sonra kubran nəticə burhan falan burhan ular lazımdır ha ular lazımdır amma kifayət etmir, etmir. yəni elmi arqumentlər lazımdır amma ürək sonra, bağlılığı sonra əməldə gərək biz hərəkət edək ürəfa ariflər böyük alimlər heç kitablarında seyro suluk dey ilə suluk ya yani nə yəni yol atışıp getmək ilahi oturub yalnız elə kitab oxuyum Yalnız burhanlar, 5 dənə burhanla dəlil qurmuşlar, mən də birini artırdım, demə elədim məsələn 6 dənə. Bular olmaz. Bu 1-ci qədəm idi, Allahı tanımaqdı. 2-ci və əsas qədəm budur ki, bunun kenarında, bunun qırağında mən əmələ nədir? Tüşəm yolam. Allah deyyənləri eləyəm və onun nəticəsini görəm. Odur ki, o nəticəsini görəndə onda başa düşəcəm ki, bu gün misal üçün mən xəstəyəm onun da bir xeyri var mənim düşüncəm. Hmm. O aşiq olmaq budur ha. Evet. Ki ariflərin şeirlərində də deyirlər də deyirlər elə Allahdan hər nə gəlsə, elə xəstəlik ola, sağlamlıq ola, hər nə olsa onun bir məsləhəti var və biz onu sevirik. Budur ki bunu cəhbiz öz əməlimizdə bu şinoxtı, bu məarifətidir və bu eşki nədir? Alturalmışdır. Siz amma çox gözəl bir söhbətdisiniz. Əslində insanla Allah Taala'nın rabitəsi çox geniş bir mövzudur. Biz bunu bir proqramda istədik, həm əqidəvi sahəsinə toxunaq, həm əxlaqi sahəsinə toxunaq və gözəl də söhbət etdik. Mən sizə təşəkkürümü bildirirəm. Çox sağ olun. Bəli, hörmət tamaşaçılarımız, bu gün Xaliqlə məxluqun rabitəsindən, Allahla bəndənin əlaqəsindən söhbət açdıq. İnşallah çalışaq hər zaman bu əlaqəni gücləşdirək. Nə tənha buna görə ki, bizim Allah Taala-ya ehtiyacımız var. Yox, bunun bir eşq olduğunu hiss edək o şik şəxsində Allah Taala ilə əlaqəmiz olsun ki bu eşikdən doğrudan da ə, sözün əsl mənasında o ləzzəti dadaq hiss edək. Hər birinizi mərhəman Allah təpşirirəm, uca Allah təpşirirəm. Gələməlişlərimizdə görüşmək ümid edirəm.